Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyədə olan Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələri güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarında fəal iştirak edirlər. Xilas edicilərimiz Kahramanmaraşda dağıntılar altından 45 nəfəri sağ, 269 nəfərin isə cəsədini çıxararaq aidiyyət üzrə təhvil veriblər. Allah sizi korusun. Allah razı olsun. Teşekkür ederim. Allah razı olsun. Teşekkür ederim. Allah razı olsun. İlham Aliye'ye de selamlarım.